Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərim və keçmiş gəlini Canan arasındakı qalmaqal bitmək bilmir. Qalatv xəbər verir ki, təsir dairəsi verilişinə gələn Cananın övladlarının əlindən alınmasına itiraz edib. O bildirib ki, böyük oğlu Tuncay hadisələrdən təsirlənərək məktəbə də getmək istəmir. Proqrama zəng edən Tuncay atası ilə qalmaq istədiyini deyib. Mən atamla qalmaq istəyirəm. Atamla qalmaq xoşuma gəlir, hər gün bizimlə oynayır. Mənə atam doğmadı. İstəmirdim nəsə deyim, amma mənə seçim verirlər. Mən də atamı seçirəm. Məhkəmədə deməmişəm, anamla qalmaq istəyirəm. Hər zaman atamla qalmaq istəyirəm. Heç vaxt anama nəsə demək istəməmişəm, amma məni məcbur edir. Utanıram, məktəbə gedəndə sinif yoldaşlarım mənə nə deyəcək. Qeyd edək ki, Kərim və Canana bir neçə gün əvvəl rəsmi boşanıb. Onların üç övladı atada qalıb.